44 günlük vətən müharibəsində əldə olunan qələbənin sevincini dünya azərbaycanlıları hələ də yaşayır. Lakin bununla bərabər vətəndən uzaqda yaşayan azərbaycanlılar qələbədən sonra da Azərbaycana köməklərini əsirgəməməli olduqlarını anlayırlar. Kiyev Azərbaycanlıları Konqresinin sədri Alek Krapivinin sözlərinə görə, yaşadığı yerdən asılı olmayaraq bu günlərdə Qarabağın yenidən çiçəklənməsinə, şəhid ailələrinə və Qarabağ qazilərinə yardım etmək hər bir Azərbaycanlının borcudur. Bizim borcumuzdur oranı gözəlləşdirmək. Bu 44 gün çəkdiyi əziyyəti, bizim bu əskərlər aldığı torpaqları biz oranı diriltməliyik. Şuşa da bizimdir, Qarabağ da bizimdir. Onun için biz olaraq orada çoxlu kömək eləməliyik. Bizim borcumuzdur. Çünki 30 il çəkdiyimiz əziyyətin indiki kimin ürəyində nə varsa, bu ürəyində yaxçılığı önəsin o Qarabağda. Çünki bu o qədəmimizin, necə deyərlər sizə, bu hamımızın bu ağrısıydı 30 il hamımız. Ancaq dərdimiz də buydu, ağrımız da buydu. Şükür Allah'a bizim başçı komandamızın, cənab prezidentin başda olmağı ilə bizim əskərlərimiz bu torpaqları azad edib, bizə bunları hədiyə edib, belə edib, 21-ci ildə. Mən elə düşünürəm ki, bizim borcumuzdur bu yaşat fonduna kömək eləmək, belə ki, bütün Azərbaycan xalqına kömək eləmək. Alek Krapivin rəhbərlik etdiyi təşkilatın üzvlərinin yaşat fondu haqda məlumatlandırılması və fonda köçürülən ianələr haqda da danışdı. Öz diasporumuzun adından, öz kongresimizin adından və şəxsi öz adından da biz iki dəfə hərbi qospitələ əllər üçün kaləskə göndərmişik, araba göndərdi. Ondan sonra biz madi ilə də fonda keçirmişik, şəxsi öz adımdan göndərmişik. Burada da biz təqribə də aparırıq ki, burada kimin imkanı var, iş adamları. Öz adımdan da xahiş edirəm ki, bunlar bu fonda kömək eləsinlər, yardım eləsinlər. Bu, hər vətəndaşımızın, hər Azərbaycanlının borcudur. Çünki biz burada olurlar, orada cəmat, bizim əskərlər orada əziyyət çəkirlər, bizim yerimizə orada olan müharibə aparırlar, bizim torpaqlarımızı qaytarırlar. Birinci olaraq mən minnətdarım, onların qabağında baş əyirəm, onların ailələrinə kömək eləmək lazımdır. Onun üçün mən elə bilirəm ki, biz burada Azərbaycanlıların hamımızın borcumuzdur, şahidlər ailələrinə kömək eləmək, hərbiçilərə də kömək eləmək lazımdır. Bizim ordumuz güclü ordumuzdur, cənab prezident, bizim baş komandamız. Başda olmağı ilə bizim hərbiçilərimizə bütün şəraitləri, bu şəraitdən də başqa mənim elə fikrim var, öz şəxsi fikrimdir ki, bizim öz tüm vətəndaşlar, Azərbaycanlı özün kim sayırsa, kim Azərbaycan vətəndaşıdırsa, Azərbaycan xalqını istəyəndirsə, onun borcudur. Onu gözləməlidir özü, bizim vətənimiz neyilmək. Bir dənə misal var ki, sən soruşma vətən sənə neyilmək, soruş vətənə sən neyilməksən. Və bu zamana gəlib çatıb ki, vətənə sən neyilməksən. Onun üçün də mən burada cəmatdan da xahiş eləcəm, millətdən də xahiş eləcəm və hər millətin də borcudur. Xahiş eləmək də lazım. Mələ yakınlar burada iş adamları da var, onların borcunu kömək eləsinlər bizim xalqımıza, bizim əskərlərimizə. Alek Krapivinin sözlərinə görə hər bir Azərbaycanlının yaşat fonduna dəstək olması vacibdir. Çünki biz birlikdə güclüyük.